Sentyabrın 2-sində Bakı Apellyasiya Məhkəməsində hakim Sahibxan Mirzayevin sədrliyi ilə bloger Adnan Hacızadənin şikayətinə baxılmayıb. Bloger saxlandığı 14 aylı cəza çəkmə müəssisəsindən məhkəmə iclasına gətirilməyib. Həmçinin cəza çəkmə müəssisəsinin nümayəndələri də məhkəməyə gəlməyiblər. Dövlət ittihamçısı deyib ki, cəza çəkmə müəssisəsinin nümayəndələrinin iştirakı olmadan işə baxıla bilməz. Çünki onların iştirakı vacibdir. Blogerin vəkili İsaxan Aşurov sentyabrın 9-15-də xaricdə olacağını bildirərək işə baxılmasının başqa vaxta keçirilməsini xahiş edir. Eyni zamanda vəkil Adnan Hacızadənin müvəqqəti olaraq Bakı İstintaq Tədridxanasına köçürülməsini xahiş edib. Beləliklə, blogerin vaxtından əvvəl buraxılması barədə apellyasiya şikayətinə baxılması qeyri-müəyyən müddətə təxirə salınıb. Xatırladaq ki, Qaradağ rayon məhkəməsində hakim Rufan Mürsəlovun sədrliyi ilə Adnan Hacızadənin cəza müddətinin yarısının çəkməsi ilə əlaqədar həbsdən vaxtından əvvəl azad edilməsi haqqında müraciətinə müsbət baxılmayıb. Qeyd edək ki, blogerlər Emin Milli və Adnan Hacızadə 2009-cu il iyulun 8-də Livan restoranında baş vermiş hadisə ilə əlaqədar həbs ediliblər. Gənclərin də ölməsinə baxmayaraq onlar özləri xırqanlıq və bədən xəsarətləri getirmək ittihamları ilə müvafiq olaraq 2 il 6 ay və 2 il müddətinə azadlıqdan məhrum ediliblər.